Ermənistan silahlı qüvvələrinin bölmələri çapanın müxtəlif istiqamətlərində iri çaplı pulmiyotlardan və snayper tüfənlərindən də istifadə etməklə sutka ərzində atəş kəs rejiminini 33 dəfə pozub. Ermənistanın Berd rayonunun Ayqepar, Moseski və Çınarı kəndlərində yerləşən mövqelərdən Tovuz rayonunun Əlibəyli, Ağdam və Ağbulaq kəndlərində, Çəmberək rayonu ərazisindəki açıqsız yüksəliklərdə yerləşən nöqtələrdən, Gədəbə rayonu ərazisindəki açıqsız yüksəliklərdə yerləşən mövqelərimiz atəşə tutulub. Tərtər rayonunun işğal altında olan Göyərgətçi ləbört, Ağdam rayonunun Yusifçanlı, Füzuli rayonunun Aşağı Seyidəhmədli çödlər kənlərin yaxınlığında, həmçinin Goranboy, Tərtər, Ağdam və Xocavənd rayonları ərazisindəki açıqs yüksəkliklərdə yerləşən nöqtələrdən də ordumuzun nöqtələri atəşə tutulub. Məlumatı Müdafiə Nazirliyinin mətbuat xidməti yayib.